Hər ailə ağac əksin devizi altında Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən başlanan və ənənəvi hal alan aksiya bugün paytaxtın Binə və Türkən qəsəbəsində də keçirilib. Aksiya çərçivəsində qəsəbə sakinlərinə 4500-dən çox pulsuz müxtəlif növ meyvə və həmişə yaşıl ağac tinkləri paylanıb. Ümumilikdə 9, 12 və 17 noyabr tarixlərində keçirilən aksiya çərçivəsində Respublika üzrə 120 minə qədər pulsuz ağac tinkləri vətəndaşlara verilib. Bu qədər ağacı əkib biz becərəcəyik, bu ekologiya yeni bir tövbə olacaq vətəndaşlar tərəfindən. Əlbət ki, sağlam həyat, sağlam ruh deməkdir, gələcək deməkdir. Yaşıllıq salma hamımızın borcudur. Götürdüyüm ağacı küçə tərəfindən hasarın dibindən əkəcəyik. Məktəblərdə bir şagird bir ağac əksin və qorusun devizi altında keçirildi. Məktəblərə 80 minə yaxın ağac verildi. Burada meyvə ağaçları da var idi, həmişə yaşıl ağaçlar da. Respublika üzrə isə ümumilikdə 120 minə yaxın meyvə cinsli ağaç növləri və həmişə yaşıl ağaçlar paylanıldı. İnanırıq ki, məktəblər və vətəndaşlar götürdükləri ağacları əkəcək, onlara qulluq göstərəcək və qoruyacaqlar.